Artıq bəzi ölkələr Avropa Şurasına imtiyaz kimi deyil, yük kimi baxırlar. Çünki ötən müddət ərzində məlum oldu ki, Avropa Şurası çox vacib məsələlərdə susur və ya tərəf tutur. Bu fikirləri Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasında Azərbaycan nümayəndə heyətinin üzvü Kamal Cəfərov demokratiya statusu üçün tərəfdaşlıq fəaliyyətinin qiymətləndirilməsinə dair məruzənin müzakirəsi zamanı çıxışında deyib. International recognized territories of Azerbaijan under Armenian occupation. Ermənistan 30 il ərzində Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərini işğal altında saxlayıb. Təəssüf ki, Avropa Şurası Parlament Assambleyası Ermənistanın beynəlxalq öhdəliklərini yerinə yetirməsi üçün kifayət qədər səy göstərmədi. Azərbaycan BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirib ərazilərini işğaldan azad edəndə Avropa Şurası Parlament Assambleyası və məruzətçiləri çaşdırıcı bəyanat və hesabatlarla sülh danışıqları prosesinə xəlalət gətirməyə çalışdı. Azərbaycan beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq Laçında beynəlxalq səviyyədə tanınmış ərazisində sərhəd nəzarət məntəqəsi yaradanda Parlament Assambleyasının bəzi deputatları yenidən beynəlxalq hüququn əsas prinsiplərinə zidd mövqe tuturlar. Avropa Şurası Parlament Assambleyası bilməlidir ki, bu qaydaya görə Laçında sərhəd nəzarət məntəqəsinin yaradılması Azərbaycanın daxili işidir. Qarabağ Azərbaycanın daxili işidir. Üçüncü tərəf sülh danışıqları prosesinə töhvə vermək istəsə, onu alqışlaya bilərik. Ancaq öz geostrateji məqsədləri üçün bu prosesə ziyan vurmağa çalışsalar, belə təxribatlara yol verməyəcəyik. Cəmal Cəfərov çıxışında Ermənistanı məsuliyyətli olmağa, Azərbaycanla sülh müqaviləsi imzalamağa və öz xalqını birgə yaşayışa hazırlamağa çağıb